Mərkəz Seçki Komissiyasının bugün keçirilən iclasında sentyabrın 1-nə təyin edilmiş Milli Məclislə növbədən kənar seçkilərdə səlahiyyətli nümayəndələrin qeydə alınması ilə bağlı müraciətlərə baxılıb. İclasda həmçinin qeyd olunub ki, hazırda azad edilmiş ərazilərdə seçki məntəqələrinin sayı 26-dır. Məntəqələrin sayı artacaq. Mərkəz Seçki Komissiyasının sədri Məzahir Pənahov bildirib ki, azad edilmiş ərazilərdə yeni seçki məntəqələrinin yaradılması məsələsinə növbəti iclaslarda baxılacaq. Artıq 48 seçki dairəsinə 86 nəfər namizəd üçün müraciət edib. İrəli sürülən namizədlərdən artıq 10 nəfəri təsdiq olunub və onlar imza vərəqi, onlardan da 2 nəfər imza vərəqi alıb, imzalar toplayırlar. İmza, bilirsiniz ki, həmin ərazidən, yəni dairənin ərazisindən toplanmalıdır. 450 seçici, etibarlı seçici imzası olmalıdır. Digər sənədlərlə birlikdə, yəni onun gəlirləri, maaşı. İmzaların toplanmasına biz hesab edirəm ki, bir problem olmamalıdır. Yəni, əvvələ bu seçkilərdə bir nəfər bir neçə namizədə də imza ata bilər.